Vallahi bilmirəm. Koca soy. Bu dəqiq deyəm mən. Buyurun, 92-ci il. 91-dən 94-də kimi. Necə? 91-ci ildən 94-cü ilə kimi. 91-dən 94-cü ilə kimi. Xocalı faciəsi 1992-ci ildə. Bəli. 25-26-na keçən gecə. Ermənilər Azərbaycana hücum etdilər. Salam. Bugün nə gündür xanım? Bugün 26 fevral. Salam xanım. Bugün nə gündür? 26 fevral 1992-ci il Xocalı faciəsi günü. Salam. Bugün nə günüdür? Bugün səfələr mənimsə Xocalı. Neçənci ildə baş verir Xocalı? 90-cı ildə. Çox sağ ol. Salam. Salam xanım. Bugün nə günüdür? Bugün Xocalı faciəsi günüdür. 26 fevral. 26 fevraldır. Çox yaxşı. Bugünkü cavanlarımız soyqırım haqqında heç nə bilmir. Onlara münasibətiniz necədir? Bugünkü cavanlarımız soyqırım haqqında heç bir şey bilmirlər. Onlara münasibətiniz necədir? Bilmirəm mən. Salam, zəhmət olmasa özünüzü təqdim edin. Özümü nə təqdim edim baba? Bugünkü cavanlarımıza, hansı ki soyqırım haqqında heç bir məlumatları yoxdur. Onlara münasibətiniz necədir? Hamısının da var, niyə yoxdur? Hamısı bilir ki, bu 26-sı soyqırım günüdür. 25-dən 26-sına keçən gecə Xocalını qırıblar. Da burada nə var da? Salam, zəhmət olmasa özünüzü təqdim edin. Mən İsmailov Nəriman Əsgəroğlu. Bir sual vermək istəyirəm sizə. Buyur. Bugünkü cavanlarımız hansı ki soyqırım haqqında heç bir məlumatları yoxdur. Onlara münasibəsi necədir? Valla, savadsızlıqdan. Ancaq savadsızlıqdan oxumurlar, maraqlanmırlar, başqa şeylərlə maraqlanırlar. Yəni, bəli, cavanlarımız, məktəbə gedənlər, bunun müəllimin də günahı var, başa salmır, demir. Mən özüm Qarabağ əlliyəm. 2 il 7 da döyüşmüşəm. Hə, intihası mənim evimi vermirlər də. Mənim milləti, heç ona millət demək olmaz. Faşist. O vaxtı almanların faşistində də pis olan bir tayfadır bunlar. Bunların heç vaxtı, mənim babam Heydar kişi Türkiyədən gəlib o vaxtı, 1905-ci ildə ermənini qırmağa, Türkiyəni qarşı. Mən özüm bir tərəfim türkdür, bir tərəfim azərbaycanlıdır. Türkəm mən. Özüm də döyüşmüşəm. 2 il 7 ay Qarabağ 9 yerdən yaram var. Şəkilim. Bəli, buyurun. Yaxşı. Buyurun. Mənəm, bax, 2 il 7 ay döyüşmüşəm. Bax, bu da mənim veteran kışqam, bu da mənim pensiya kartım. Bağlan. O da ikinci qrup əlildi. Hə, ikinci qrup əlildi, bəli. Nə bilim, bəli. Hə? Şeytəmiz Allah rəhmət eləsin. Sonra biz cəmatımıza can sağlığı, prezimizə can sağlığı versin. Mehriban xanıma can sağlığı versin. İlham Əliyevə can sağlığı versin. Əman-amanlıq olsun, davı olmasın. Hələ sakitliklə yaşayaq bu dünyada. Çox sağ olun. Bugün gənclərimizin, ümumiyyətlə desək, bizim devlətimizdə, respublikada o qədər də fikir vermirlər. Niyə deyirlər, gəncləri çəkirlər, məsələn, deputatı namizəd verirlər, vəzifə verirlər. Alqışlayıram, ancaq savadlı gənclər, istesalatı bilən gənclər lazımdır. Devləti, quruluşunu, devlətin hərəkətini o gənclərə indəndən tərbiə etmək lazımdır. Gənclər istesalat görmür. İstesalat nə deməkdir? Orada həm tərbiə var, həm fəaliyyətlə danışmaq qabiliyyəti var, həm devlətin inkişafı haqqında, millətin devlətə yox, devlətin millətə qulluq etməsi haqqında bunları fikir vermək lazımdır. O demək deyil ki, kimsə adam var, çətin qoydun ora. Bəs onlar nə edəcəklər, əgər bunların günə görüşü yoxdur? Odur televizorlarımız bu anadan olan günləri, bu müğənniləri, yığışdırın bunu. Yığışdırın devlətin bütün müharibə haqqında danışın.